Əziz seyirciler, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Bildiyiniz kimi, Azərbaycan Saatları ITC televizyonu kanalından hər həftə bazar günləri saat 3-dən 5-ə sizin üçün yayınır. Bu, bizə bir xoş əhvaldır ki, çalışmışıq Azərbaycanın və çalışırıq hər gün, hər həftə, hər saat. Azərbaycanın adını ucaldanlar, Azərbaycanın mədəniyyətini dünya səviyyəsində təmsil edənlər, bütün ömürlərini Azərbaycan xalqının, ədəbiyyatının, incəsənətinin və bir dünya və bir sözdə onun kimliyini qoruyub bugünə qədər çatdıranlar və bizim gələcək nəslə onu ötürənlər, yəni müntəqil eləyənləri biz sizinlə gətirək televizyonda, televizyon ekranından eləyə bilək sizinlə ünsiyyət yaradaq və onları sizə tanıtdıraq və əgər onları tanıyırsazsa, daha da maraqlı bir xatirələr onlar sizə danışıb və beləliklə biz öz tariximizlə barışaq və onunla öyünək və anlaşıq yaşayaq. Bugün bizə bir bayram günü hesab ola bilər. Niyə ki, biz Torontoda böyük bir xalq artisti, Azərbaycan xalqının artisti Çingiz Sadıqov, maestro Çingiz Sadıqov, 4 nəsli yetişdirən, 4 nəsli müğənni, vokalist də o müşayiət edib və bugün bizim başımızın ucalığıdır. Biz fəxr edirik ki, o bizim yanımızda oturub, bizimlə bir süfrə başında çay içib və sizin evlərinizə qonaq gəlirik. Və eyni halda bizim böyük alimimiz Dr. Ziya Sədr də bizim qonağımızdır. Bu, yenə də bir xoş əhvaldır ki, biz iki böyük şəxsiyyəti, istər Təbrizdə Anadolu olan, istər Bakıda, onlar hamısı bir amaca, bir amal xidmətində, qulluğundadırlar və o da nədir? Bizim Azərbaycanlığımız və Azərbaycanlı kimliyimizi qorumaqdır. Sağ olun, mən sizin tərəfinizdən salam deyirəm. Çingiz müəllim, çox xoş gəlmişsiniz. Çox sağ olun. Səfa gətirmişsiniz. Doktor Ziya, siz də çox xoş gəlib, səfa gətirmişsiniz. Uzun səfərlərdən sonra gəlmişsiniz bizim. Doğma da olmasa ikinci özümüzə yaşadığımız yer, ikinci vətən olaraq seçmişik. Biz Toronto şəhərində bu imkanımız var ki, əğyardan uzaq, dedikoddan uzaq eləyə bilirik, öz ürək sözlərimizi deyə və öz vətəndaşlarımıza, öz soydaşlarımıza, dildaşlarımıza, yerdaşlarımıza, yurdaşlarımıza harada olurlarsa olsunlar, istər Türkiyədə, istər İstanbulda, Təbrizdə, Ərdəbildə, Zəncanda, Həmədanda, Torontoda, Frankfurtda, Kölnüdə, San Fransiskoda harada olurlar olsunlar, nə dil danışırlar, danışsınlar, onlar Azərbaycanlıdırlar və onunla fəxr eləməlidirlər. Niyə ki, bizim belə bir böyük şəxsiyyətlərimiz bəşəriyyətə qulluq eləyib və incəsənətə qulluq eləyirlər. Çingiz müəllim, mən birinci sizinlə icazəzlə başlardım. Buyurun. Mən istərdim, siz bir sözdə, ya neçə sözdə bizə deyəsiniz, Çingiz Sadıqov kimdir? Çingiz Sadıqov atanın, ananın bir balasıdır. 1929-cu ildə anadan olubdu. 7 yaşından musiqiyə gedibdi, piyano çalmağı öyrənməyə gedibdi. Və 72 ildir ki, bu piyanonun dalından durmur. Bakı konservatoriyasını qutarmışam, sonra gedib Moskvada, Moskva aspiranturasını qutarmışam, məşhur bir